Esselamu aleyküm ve rahmetullah. Deməli, bugünkü mövzumuz peyğəmbərlərə və yaxud da peyğəmbərə salam vermək mövzusundadır. Müxalifət, yəni şiələr bizə bu kimi suallarla gəlirlər. Deyirlər ki, əgər ölülər eşitmirsə, niyə salam verirsiniz? Niyə namazınızda, niyə Qur'an oxuyanda, niyə Peyğəmbərin adı çəkiləndə salam deyirsiniz? Birinci, salamın şəriətdə öz kitablarınıza baxın. Ümumi olaraq şəriət kitablarına baxın. Salamın mənası sənə sülh və əminəmanlıq olsun. Sən xeyir içərisində olasan, xeyir içərisində qalasan, əminəmanlıq içərisində qalasan, salamat olasan. Bu bir, uzaqdan uzağa olunan nədir? Bir duadır. Məsələn, bir misallar varacam ki, örfümüzdən və bu çəkdiyim örf də İslam dininə zid olacaq bir şey deyil. İnşallah, sona kimi dinliyin, görəcəksiniz. Deməli, məsəl üçün, soruşursan birini, biri ilə görüşürsən, xalan oğlu ilə görüşürsən, deyirsən, bəs xalam nətərdir? Bəs əmim nətərdir? Yaxşıdırlar mı? Xalam oğlu deyir, yaxşıdırlar, sağ ol. Sən də deyirsən, Allah onların canını sağ eləsin. Məndən onlara salam söylə. Onlar üçün salamatlıq, yəni xalavın oğlunun yanında xalam üçün və xalavın həyat yoldaşı üçün nə dilirsən? Salamatlıq dilirsən. Yəni o belə bir söz var. Ölü üçün də rəhmət var. Diri üçün də rəhmət var. Sən onu yaxından da eləyə bilərsən, sən onu uzaqdan da eləyə bilərsən. Mövzu nədir? Mövzu bu kimi salamatçılığın sahibi olan Rəbbimiz bunu eşitsin və həmənki şəxsə sülh və əminəmanlıq göndərsin. Ümumi olaraq biz nə bildik? Bildik ki, salam qabağımızdakı olan insanın salamat olmağını istəyirik. Xeyirli olmağını istəyirik. Sülh və əminəmanlıq içərisində olmağını istəyirik. Yəni, salam bu deməkdir. Deməli, gəlirik. Ən-Nisa surəsi 86-cı ayə. Ən-Nisa surəsi 86-cı ayə. Ən-Nisa surəsinin 86-cı ayəsində Allah deyir ki, sizə salam verildiyi halda siz onu gözəl şəkildə qaytarın. Gəlin belə eləyək. Allah Rasulun dönəminə qayıdıraq. Sahabələr Qur'an oxuyanda, sahabələr namaz qılanda, sahabələr öz aralarında Allah Rasulunun adını çəkəndə salam deyərdilər. Necə ki, biz öz aramızda Qur'an oxuyuruq, hədis oxuyuruq, Allah Rasulundan bir hədis gətirəndə, adını çəkəndə onun üçün salavat göndəririk. Bu şeyi həmçində sahabə öz aralarında nə eləmişdi? Etmişdi. Deməli, bir sahabə Quran oxuyur, yaxud da hədis oxuyur və yaxud da ki, namazda salavat göndərir. Bir dənə mənə dəlil göndərə bilərsinizmi ki, Allah Rasulundan uzaq olan sahabə bunu dediyi halda Allah Rasulu, məsələn, Mədinədədir, Kəbədə hansısa bir sahabədir. Sahabə namaz qılarkən və yaxud da ki, salavat göndərərkən Allah Rasulu bunu eşitdi. Belə bir dəliliniz varmı? Sual verirəm sizə. Quran və sünnətdən mənə bir dənə dəlil gətirin ki, Allah Rasulunun dönəmində Allah Rasulundan uzaq ölkədə qalan namaz qılırdı. Və yaxud da hansısa bir hədisi söylüyürdü. Və yaxud da hansısa bir ayəti oxuyanda Allah Rasuluna salam dedi. Və Allah Rasulu onun salamını qaytardı.
Yani siz diyeceksiniz ki, burada sual vereceksiniz ki, eğer o sahabe Allah Resulü'nden uzaktısa, onu necə eşidə bilər? Yani o sahabe yoktu. Sahabe yani o salamın sesini necə eşidə bilər ki? Tamam, güzel sualdı. O sahabe Allah Resulü'nün salamın qaytarması ilə bağlı olacaq. Salam göndərir Allah Resulü həmənki sahabəyə. Həmənki salamın göndərilməsi barəsində bir dəliliniz var mı? Yaxşı əlinizdə. Tamam, sahabə eşitmir bunu. Amma göndərilən bir salam var mı? Məsəl üçün, bir dənə də bu mövzunu daha gözəl şəkildə dövr eləmək istəyirəm. Məsəl üçün, sahabələr, diqqətli olun, sahabələr bütün gün Allah Rasulun yanındaydı və başqa-başqa sahabələr də ondan uzaq idilər. İslam dövləti idi. Hər tərəf İslam idi. Məkkə, Mədinə və s. olan fət olunmuş. Allah Rasulü 25-29 savaşda iştirak eləmişdi. Fət elədiyi ölkələr də olmuşdu. O ölkələrdə İslamı qəbul eləyən adamlar da olmuşdu. Ümumi olaraq müsəlmanlar çoxalmışdı. Ümumi olaraq, diqqət, diqqət, diqqət. Bax, bu yerə sizi dartıram. Ümumi olaraq müsəlmanlar çoxalmışdı. Salam deyənlər artmışdı. Namaz qılanlar artmışdı. Quran oxuyanlar artmışdı. Hədis söyləyənlər artmışdı. Allah Rasulunun yanında olan sahabələr, diqqətli olun, Allah Rasulunun yanında olan sahabələr heç Allah Rasulunu izlədilərmi ki, durduğu yerdə desin ki, aleykum salam, aleykum salam, aleykum salam. Və hansısa bir sahabə soruşur ki, ey Allahın Rasulu, sən kimə salam aleykum deyirsən? O dedi mi ki, belə, mənə bəs başqa-başqa yerlərdən salamlar göndərirlər. Mən də Ənisa surəsinin 86-cı ayətinə təslim olaraq onların salamını qaytarmalıyam axı. Onun üçün də mən onlara salam deyirəm. Anlata bildim mi sizə? Yəni, kimin bu barədə başa düşməməyi olsa, inşallah mənim özümə, yəni WhatsApp-ıma və Telegram-ıma yaza bilər və mən bunu daha geniş olaraq anlata bilərəm. Deməli, biz nə bildik? Biz bildik ki, Ən-Nisa surəsi 86-cı ayət nə deyir? Salam qaytara, salam sənə deyilərsə, onu gözəl şəkildə yəsinə qaytarın. Allah Rasulunun ətrafındakı olub bitən şəhərlər, ölkələr, müsəlmanların sayı çoxalmışdı. Onun yanında olan sahabələr, yenə deyirəm, Allah Rasulundan eşitdimi ki, Allah Rasul durduğu yerdə dedi ki, və aleykum salam, və aleykum salam və rəhmətullah. Və sahabələr soruşur, ey Allahın Rasulu, biz sənə salam vermədik ki, sən bizə və aleykum salam və rəhmətullah bərəkətu deyəsən. Ya Allah Rasulu deyir, siz mənə salam verməsəniz də, başqa ölkələrdə, başqa yerlərdə olan sahabələr mənə namazında, hədis söyləyəndə, Quran oxuyanda salam göndərirlər, mən də onların salamını qaytarıram. Yəni, belə bir hədisə rast gəldinizmi? Allahu Ekber, la ilahe illallah. Yəni, bunu mən dəfələrlə danışmışam, başqa-başqa formada danışmışam ki, bəlkə sizlərə aydın olsun. Amma inanıram ki, Allahın kitabına bağlı olacaq insanlar bunu qəbul edəcəklər. Bəzilər əlbəttə kinin küdrəti olacaqlar. Kinindən, kütrətindən küfür sözlər qusacaqlar. Nə var, nə var, bunu elçin söylədi. Mənim elçim olduğuma baxmayın. Siz həqiqətə baxın. Əssəlamu aleykum və rəhmətullah. Bu səsi paylaşın. Əssəlamu aleykum və rəhmətullah. Deməli, Maide surəsi 35-ci ayə. Bəzi-bəzi təriqətlər, bəzi-bəzi xətlər var ki, bu ayət üzərinə hərəkət edərlər. Amma ayətdən ayətə keçid almayıb, ayətdən alimə, ayətdən öz zehninin məhsuluna keçid alarlar. Amma halbuki hər bir şeyi
ayaq yoluna getmək, sağdan yemək, ayaq yoluna gedəcəksən, necə oturacaqsan, necə yuyacaqsan, üzürlü sayın, həyat yoldaşınla necə olacaqsan, ümumi olaraq şəriət bu həyatda yaşamaq üçün sənə qayda üsullar qoyub. Bunlar da hamısı sənin özünə buraxılmayıb ki, yox, sənə göndərilən kitaba buraxılıb, sənə göndərilən İslam dininə buraxılıb. Axtardığını Quranda tapacaqsan, Quran-ı Kərimdə tapa bilmədiyini hədisdə tapacaqsan. Ümumi olaraq bir müsəlman Allaha yaxınlaşmaq üçün iki qaydadan istifadə eləyəcək. Quran və sünnət. Allaha yaxınlaşmaq üçün Allahdır vəsilə. Bunu özümüzə buraxmışdı. Ey möminlər, gedin, neyinirsiz, eləyin. Yox, mən birinci gəlmək istəyirəm ayətin içərisində vəsilələrdən biri cihaddır. Bax, cihad. Allah yolunda ölərsənsə şəhidsən. Şəhid hara gedir? Cəhənnəmə, sağa, sola? Yox, Allahın yanına. Deməli, Allah subhanahu wa ta'ala burada əməldən danışdı. Burada əməldən danışdı. Bu ayədə əməldən danışdı. Və əməl də nəyə bağladı, nəyə zəncillədi, nəyi zəncillə zəncil arasında olub qıfılladı cihada. Əlbəttə ki, biz bilirik ki, təkcə cihadla Allaha vəsilə, Allaha yaxınlaşmaq olmur. Başqa-başqa ibadətlər də var ki, o yerlərlə də olur. Sözdürsə söz, əməldirsə əməl, niyyətdirsə niyyət. Bu üç dənə insanın istəyi ilə Allahın kitabına, yəni İslam dininə dayanaraq Allaha yaxınlaşmaq olur. Amma bu məsələ yenə də Qur'an-ı Kerimə dönür. Məsəl üçün, Allah Qur'an-ı Kerimdə Peyğəmbərə dedi, namaz qıl. Bıraxdı ki, sənə özün necə istəyirsən namaz qıl, yoxsa onu qaldırdı meyraca və onu orada örgətdi. Allah dedi, oruç tut. Bıraxdı özünə ki, necə istəyirsən elə, cihad elə. Bıraxdı özünə ki, necə istəyirsən elə, ayaq yoluna gir, vapşi yaşa. Ürəyin istədiyi ki, yaşa, yoxsa vəhin altına salıb, vəh üzərə hərəkət etməlisən deyənə yaşadı. Əlbəttə ki, ayələr üzərə yaşadı, hədislər üzərə yaşadı. İndi də vəsilənin özü alimə görə olmaz. Zehnin məhsuluna görə də olmaz. Olarsa dəlilimizi gətirin. Yəni, Allah dedi ki, mənə yaxınlaşmaqdan ötürü öz istədiyiniz üsulla, öz istədiyiniz qaydayla mənə yaxınlaşa bilərsiniz. Belə dəlilimiz var. Allah Qur'an-ı Kerimdə Ənisa surəsi 59-cu ayəsində deyir ki, aranızda bir ixtilaf baş tutarsa, dönün Allaha və onun rəsuluna. Mənim indi hansısa bir təriqətlə mübahisəm olsa, məsəl üçün, şiyə ilə olsa, şiyə vəsiləni nəyə dartır? Mən dediklərimə dartır, namaza dartır, oruza dartır. Bunlar ayətlə sabit, nə gözəl. Mübahisəm yoxdur, ey şiyə, heç problemim yoxdur. Aha, sayır, cihad, elə, elə, illallah, yaxşılıq etmək, təbəssüm etmək, hisslənməmək, Quran oxumaq, hədis oxumaq, salavat göndərmək. Aha, problemim yoxdur səndən, ey şiyə. İsa'ya saya gəlir, dünyasını dəyişmiş insanların vasitəsilə Allaha yaxınlaşmaq. Hop, dayan, dəlil. Dəlil görsət ki, Allah desin ki, ey möminlər, dünyasını dəyişmiş insanların ruhunu çağıracaqsan və onların vasitəsilə də Allaha yaxınlaşacaqsan. Ayətiniz var? Yox. Vəsilə Quran-ı Kerimdə iki cürədir. Ya özün dua eləyəcəksən, Bəqərə surəsi 5-ci ayə, Fatihə surəsi 5-ci ayə, Bəqərə surəsi 186-cı ayə. Ya Peyğəmbər, məni səndən soruşsalar, onlara dinə, mən onlara yaxınam, çağırsınlar, dua etsinlər, mən onlara yaxınam. Allah subhanahu ta'ala fərdi olaraq bizim özümüzü belə vəsilə olaraq qərar vermişdi. İkinci dəlil nədir? Bir insan bir insanın yanına gedəcək, deyəcək ki, məndən ötürü Allaha dua elə. Ənisa surəsi 64, Tövbə surəsi 99, Tövbə surəsi 103
Və Yusuf Aleyhisselamın qardaşları günah etdikdən sonra Yaqub Aleyhisselamın yanına gəlirlər və deyirlər ki, bizdən ötürü Allaha xahiş elə bizi bağışlasın. Görsən, diri-dirin yanına gəlir. Məgər Allah Subhanahu Taala demişdi ki, ey möminlər, gedin qəbirlərə və qəbirlərdən də İstəyin ki, sizi əff etsin. Belə bir qayda, belə bir üsul var Qur'an-ı Kerimdə. Siz bu kimi ayələri, dirilərə aid olan ayələri dünyasını dəyişmiş insanlara şamil edirsiniz. Halbuki bu barədə Qur'an-ı Kerimdə ayələr yoxdur. Yaqub Aleyhisselam ilə qardaşları deyərdi ki, a kişilər, a qardaşlar, bəs Yaqub Aleyhisselam indi bizim əlimizdən hirslidir. Gəl onun qapısını döyməyək və deməyək bizdən ötürü Allaha dua elə. Elə uzaqdan uzağa deyək, onsa eşidir də bizi. Onlar dünyada olarkən, diqqətli olun, onlar dünyada olarkən heç demədilər ki, uzaqdan uzağa. Demədilər ki, uzaqdan uzağa ki, yana nə gedirsən, nə at çapırsan aylarla, həftələrlə, günlərlə. Elə buradan deyən o peyğəmbər Allah onlara verib də, eşitmə qüvvəsini verib də. Necə eşitmə qüvvəsini vermişdi ki, Yusuf Aleyhisselamla Yaqub Aleyhisselam yer üzərində 15 il, 13 il bir-birlərini görmədilər. Yaqub Aleyhisselamın ağlamaqdan gözü ağappaq olmuşdu. Hər gün Yusuf. Heç o tərəfdə Misirdə Yusuf Aleyhisselam demədi, atacan, eşidirəm səni, nə tərsən, nə var, nə yox, mən buradayam, demədi, dünyanın içində qalasan, bir, və aranda məsafə çox az ola, iki, peyğəmbər olasan, dönəminin imamı olasan və diri olasan və 15 il çağırasan və 15 il ərzində bir-birlərini eşitmədilər onlar. Dünyasını dəyişən insanlar sizi necə eşidəcək? Allahu Ekber, la ilahe illallah. Qrupuma dəvət eləyin, YouTube kanalıma abunə olun və bu olub bitənləri də paylaşın. Bunun ardı inşallah sabah gələcək. İndi isə bir əzdəndən YouTube. Əssalamu aleykum və rəhmətullah. Deməli, şiə əqidəsi ilə bizim aramızda müzakirə olarkən bu kimi ayələri bizə dəlil olaraq gətirirlər ki, möminlər, peyğəmbərlər, şəhidlər bizi görür. Halbuki ayətin özündə bu ayət belə deyək də başa düşənlər üçün iki yerə vurula bilər. Kimi belə başa düşə bilər, kimi də belə başa düşə bilər. Deməli, birinci, Allah Rasulun dönəmində Allah Rasulu var idi və möminlər var idi və müşriklər var idi, elə deyilmi? Allah Rasulu və möminlər müşriklərin etdiyi bir şeylərə şahid idilər. Allah Rasulu kafirlərin müsülmanlara qarşı etdiyi zorakılığı, etdiyi küfürlərə şahid deyildi, sual deyəcəksiniz, bəli, şahid idi. Möminlər də bu kimi kafirlərin peyğəmbərə və möminlərə etdiyi zülümlərə şahid deyildi möminlər, deyəcəksiniz, bəli. O möminlər də kafirlərin, müşriklərin İslam dininə yönələn hücumları, zorakılıqlarına şahid idilər. Və bu məsələ həmçinin də qiyamət günündə belə olacaq. Allah Subhanahu Taala qiyamət günü sorğu-sual edəcək və peyğəmbərlər və möminlər bir daha yer üzərində müşriklərin və kafirlərin zorakılıqlarına görə, zalımlarına görə, şirk və küfür işlətdiklərinə görə peyğəmbərlər və möminlər onların etdiyi şirkin, küfrün əvəzində cəhənnəmə girmələrinə şahid olacaqlar. Baxın, bir ayət.
ayəti də sizə təqdim eləyəcəm. Allah Qur'an-ı Kerim'de deyir, ya Peygamber, o Peygamberlerden soruş, sual. Məgər Peygamberin vaxtında hansısa bir Peygamber var idi ki, onlardan soruş, bu ayeti necə başa düşə bilir? Necə başa düşək biz? Onda belə çıxır ki, Peygamberin vaxtında bir neçə dənə Peygamber var idi. Çünki ayet var. Allah deyir, ya Peygamber, o birisi Peygamberlerden soruş. Oxuyucu üçün bu qərib olacaq bir məsələdir. Amma bunun təfsirinə baxdıqda biz nə görürük? Bu ayəti də həmçinin müxalifət bizə təqdim edərək gətirirlər ki, bax, Peygamber Peygamberlə danışdı. Amma biz bu ayətin təfsirinə Şiə qidəsində həmçinin Əhl-i Sünnə və Cəmaata məxsus olan təfsir kitablarına baxdıqda görürük ki, bu məsələ Miraca aid olan bir məsələ idi. Məgər ey Peyğəmbər, sən o Peyğəmbərlərdən soruş deyildiyi zaman göylər açıldı. Peyğəmbərlər Allah Rəsulu ilə yerlə göy arasında səsləri bir-birinə getmədi ki, Allah Subhanahu Taala İsra surəsi 1-ci ayə. Allah Rəsulunu qaldırdı hara? O peyğəmbərlərin yanına. Diqqətli olun, burada böyük-böyük hikmətli olan bir şeylər var. Deməli, bir peyğəmbərlə danışmaq üçün mütləq olaraq onun yanına getməlidir. O peyğəmbərlə bu birisi peyğəmbər bir-birini eşitməkdən ötürü mütləq olaraq bir-birinin yanına getməlidirlər. Ya cənnətdəki olan peyğəmbərlər düşməlidir yerə ki, peyğəmbərlə danışsın, ya da ki, yerdəki olan Allah Rəsulu qalxmalıdır göyə, orada olan peyğəmbərlərlə danışsın. Həmd və şükürlər olsun Allaha ki, bu da həqiqətdə belədir ki, Allah Subhanə Teala Allah Rəsulunu cənnətdəki olan peyğəmbərlərlə danışmaq üçün yanına gətirdi. Elə deməli, bu onun dəlilidir ki, onlar bir-birini görməz, onlar bir-birini eşitməz. Əgər eşitsəydilər, görsəydilər, elə yerdən Allah Rəsulu o peyğəmbərlərlə danışardı və həm söhbət eləyərdi. Bəqərə surəsində və həmçinin də Al-İmran surəsində dediyimiz kimi Allah deyir, şəhidlərə ölü deməyin, onlar Allah yanında diridirlər. Müxalifət bu ayəti də bizə təqdim edərək deyir ki, onlar bizi eşidir və görür. Əstəğfurullah. Bu yerdə bəlkə dayanaq. Məgər gətirdiyiniz ayətin içərisində Allah Subhanə Teala deyirdi ki, şəhidlərə ölü deməyin, onlar Allah yanında diridirlər. Bura kimi mübahisə yoxdur, ixtilaf yoxdur. Çünki ayətdir. Arxasını ucu siz gətirirsiniz. Onlar sizi görür və eşidir ayəti var. Əksinə olaraq həmişə dediyimiz kimi yenə də deyirik. Allah deyir ki, onlara ölü deməyin, onlar Allah yanında diridirlər, yenə yiyərlər, yenə içərlər. Bizim onlara verdiyimiz ruzudan yiyərlər. Əksinə olaraq bu ayət onu göstərir ki, yenə də ehtiyac içərisindədirlər, yenə də yiyirlər, yenə də içirlər. Məsələ açıq və aydındır. Gətirdiyiniz ayələr bunun dəlili deyil ki, onlar bizi görər, onlar bizi eşidər. Əssalamu aleykum və rəhmətullah.